Bax bu. Yəni burada yorğan üzü də var, prasini var, yastıq üzü də var. Amma gözəl bacım, bu isə bax bunlar isə bu 39 manat olan deyirsən yəqin sən. 39 manatlıqlarda gözəl xanım, bu yay dəsti. Yəni burada yorğan üzü yoxdur da. Yəni biz axı yayda yorğan işlətmirik. Bizə lazım olur. Bir dənə prastin, iki dənə də yastıq üzü. Hə, bir də üstünə yay yorğanı alırıq və ya pikə alırıq da məsələn. Hə, ikisindən birini. Yəni yorğan işlətmirik axı. Onun üçün bunlar deyilir yay dəstləri. Məsələn, sizin qış üçün varsa pasteliniz, bunları belə yay üçün alırsınız, yanına bir dənə də pikə qoyursunuz. Təşəkkür edirəm. Mən şu pikəni ver. İndi qızlar mən sizə pikəni göstərəcəm bunların üzərinə almağa. Bəli. İkisini də ver qızım, rozovu ilə şey. Deyə adyalın altındadır. Hə. Salam, qoşanı neçəyə verirsiniz? 2 dənəsi. 2 dənəsi ver. Bacı, qoşanı nəyin 2 dənəsini? Bir dəqiqə pikə də göstərəcəm. Prastin rezinlidir? Yox qızlar, düzdür.